Bu yaxınlarda diqqətimi bir xəbər çəkdi. Sabiq deputatlardan biri debatda olduğu bir insana bəyan edir ki, 2002-ci ildə hadisələr necə baş verib və bunun üzərindən bildirir ki, Tamerlan Qarayev və bir neçə tanımış şəxs onu yanına dəvət edib. İsa Qəmbərin prezident seçkilərində müdafiəsi ilə əlaqədar müəyyən xahişləri olub. Tamerlan Qarayev gələcəkdə onların xəyali hakimiyyətində Konstitusiya Məhkəməsinin sədri olacaqmış. Bu informasiyanı izləyəndə düşündüm ki, bu sıradan bir bəyanatırsa, həmin şəxs reaksiya verməlidir. Deputat Zahid Oruc bu fikirləri Milli Məclisin iclasında söyləyib. Dövlət sirri haqqında qanuna dəyişiklik layihəsi müzakirəsi zamanı çıxış edən deputat bildirib ki, o dövrün hadisələri hər kəsə aydındır. Stat, kimisə birləşməsi, ayrılması, müxalif qüvvələrin bir araya gəlməsi Azərbaycan cəmiyyətində nə siyasi dəyişiklik, nə də hakimiyyətin taleyinə təsir edib. Tamerlan Qarayev səfir kimi çalışmaqdadır. Burada ona şəxsi münasibətimi ifadə etmək istəmirəm. Səfir diplomatik rang daşıyıcısı kimi dövlətin sirlərini daşımalı, eyni zamanda dövlət başçısının və dövlətin yürütdüyü siyasəti dəstəkləməlidir. Buna borçludur.